Salam əziz 9-cular. Bəzilərinizin imtahanı 16-sında, bəzilərinin imtahanı 17-sində olacaq. Vaxtınıza çox az qalıb, hazırlaşmalısınız. Ona görə də bu videonu sizin üçün çəkirəm. Ötən ilin qəbul testlərini sizə izah eləyəcəm. Bu il də illərləndi. Neçə ildir görürük ki, bütün qəbullar, hər ilin qəbulu demək olar ki, bir-birinə bənzəyir sualların səviyyəsi demək olar ki eynidir, bir dəyişiklik yoxdur. Həmin testləri sizə izah eləyəcəm. İzah elədiyim sualların hansı mövzulara aiddirsə, həmin mövzuları təkrar edin, testlərinə, düsturlarına baxın. Hələ vaxtınız var, yəni əgər normal hazırlıqmışsınızsa, bir günün içində, 2 günün içində təkrar eləmək kifayət eləyəcək. Naruto-mun özünüzə güvənin, çətin düşməyəcək suallar ə necə ki 11-in buraxılışı gözlədiyimiz kimi çətin olmadı, həmçinin də 9-un buraxılışı elə olacaq. Gəlin başlayaq birinci sualdan. Sual 1. Deməli, deyir ki, iki nöqtə verilib. A nöqtəsi -5 7 və B nöqtəsi 0 7. Deyir ki, AB məsafəsini tapın və onun 5 mislini tapın. Yəni AB məsafəsinin AB-nin 5 mislini tapın. 5 misli. Bunu soruşur bizdən. Bizə bilirik ki, 2 nöqtə arasındakı məsafə necə tapılır? Onların koordinatlarının fərqi. Fərqi cəmi, kök altında cəmi. Yəni AB n bərabər kök altında koordinatlar fərqi. Yəni 0-dan 5-i çıxarıq. 0-5 -5. Bunun kvadratı üzərinə gələk. Koordinatlar fərqi düzdür? Deməli, üzərinə gələk 7-7-nin kvadratı. Bu kökün altında təbii ki. Düsturumuz belədir. İndi yanın baxaq. 0-dan -5 çıxanda nə eləyirik? 5-in kvadratı. Üzərinə gəl 7-nin 7-dən 0-ın kvadratı eləyir 0. Bu da bərabərdir kök altında 25 eliyəcək. 25-dən də nə çıxır? 5 çıxır. Deməli, bizim cavabımız AB-nin uzunluğu oldu 5 və bizdən AB-nin 5 mislini soruşur. 5 misli nədir? 5 vurulsun 5 bərabərdir 25. Bizim cavabımız nə oldu? Oldu 25. Keçək növbəti suala baxaq. İkinci suala baxaq. Tənlikdir, sadə tənlikdir. 2002x - 1000 bərabərdir 1002. Gördünüz kimi çox sadə tənlikdir. 1000-i keçidən sağ tərəfə 2002x bərabərdir. Sağ tərəfə keçidəndə işarə dəyişəcək. Olacaq 1000. Buradan da nə alacağıq? 2000x bərabərdir 2002. x də bərabərdir nəyə? Təbii ki 1-ə. Deməli cavabımız nə oldu? Tənliyin kökü nə oldu? Oldu 1. Cəcəy, növbəti suala bu hal, 3-cü sual. 3-cü sualda üçbucaq verib bizə. Gəlin bir üçbucaq çəkək. Bu üçbucağı adlandıraq: A, B, C. ABC üçbucağında A, üç A nöqtəsi, A təpəsindən baxın, A-dan belə bir e, belə bir xətt çəkilib. Bura da olur D nöqtəsi. Buranı verib 16 dərəcə buranı da verib 34 dərəcə və deyir ki, AB e, ABS bərabərən üçbucaqdır və oturacaq AC-dir. Oturacaq AC-dir. Bizə də nəyi soruşur? B bucağını soruşur. İndi bilirik ki, ABC bərabərən üçbucaqdır. Bərabərən üçbucaqdursa, deməli A və C, deməli bucaq A bərabərdir bucaq C-yə. İndi bucaq A-nın dərəcə ölçüsü nədir? 16 + 34 cəmliyərik. Nə alarıq? 50 dərəcə. Deməli bucaq A 50-dirsə, bucaq C də 50 dərəcədir. Üçbucağın daxili bucaqlarının cəmi nədir? 180. -dir. A də 50-dir, C də 50-dir, üzərinə gəlir B də x-dır, bərabər eləyinə 180-ə. Bura x-dır, bilmirik. İndi burda nə alarıq? 100 üzərinə gəl x = 180-ə. X də nəyə bərabərdir? 180 - x-a. Daha doğrusu 100 -ə. Bura nəyə bərabərdir? 80-ə. 80, 80 dərəcəyə. Deməli B bucağımız nə qədər oldu? Yəni x nəyə bərabər oldu? 80 dərəcəyə. Və salam. Keçək növbəti suala. Deməli 4-cü suala baxaq. Deməli iki düz xətt, iki paralel düz xətt verililib. Yəni A paraleldir B-yə, keçəcək. Mhm. Deməli Bu olsun A, bu olsun B. Deyək ki, A nöqtəsi A xətti üzərində M və F. Deməli, nöqtələri verilib. B-nin üzərində isə B düz xəttinin üzərində isə N nöqtəsi verilib. İndi baxın, bunu gəlin fərqli rəngləndirəyim, qırmızı ilə göstərim. Baxın. Bu deməli FM N bu bucaq çor bucağıdır və deyirik ki, MY bucaq, MY parçası MY parçası FMN-in yəni bu bucağın təm böləndidir. Baxın, burdan da bir dənə deməli MY parçası çəkirik. Bu da təm böləndir. Bizə də verilib ki, FMY bucağı. Baxın, bu bucaq 70 dərəcədir. Əgər MY təm böləndirsə, deməli bura da 70 dərəcə olacaq. Bizdən də elə bunu soruşur. Deməli MN yerini soruşurdu bizdən. O da nə oldu? Eee, daha doğrusu bizdən MN yerini soruşur. MN-y hansıdır? Baxın uşağım, MN-y bu bucaqdır. Bu bucaqdır. Deməli biz 70 tapdıq buranı, düzdür? Bura 70dursa, bura nə olacaq? 140 dərəcə olacaq. Niyə görə? Tam böləndir. 70 70. Bu bucaq nə qədər oldu? 140 dərəcə. Bilirik ki, onun qonşu bucağı nə qədər olacaq? Bura 140dursa, bura nə olacaq? Bura dolacaq 40 dərəcə bu bucaqda oldu 40 dərəcə. Bizdən də nəyisə soruşur. Baxın buranı soruşur. Bura xdır. X, x dediyimiz yer soruşur. Bunlar da paralel düz xəttlər arasında daxili çarpaz bucaqlardır. Dağıl çarpaz bucaqlar bir-birinə bərabər olduğuna görə, deməli x də nəyə bərabərdir? Belə 40 dərəcəyə. Cavabımız oldu 40. Keçək növbəti suala baxaq. 5-ci sual. So 5-ci sualda a = -3.2 b = 0.77 c də bərabərdir -7 olarsa əgər bizdən bunu hesablayındır 5 vurulsun modul a vurulsun 2.2 vurulsun modul c bölünsün modul b bizdən bunu hesablayındır gəlin yazaq yerinə 5 vurulsun a-nın yerinə nə deyim deməli -3.2 -nı ataram qarşıya 3.2 yazaram. Vurulsun 2.2 vurulsun. C-də nədir? Modul yəni e, modulda mənfi 7. A üzr istirəm, bu moduldadır, mənfi olmayacaq burada. Mhm. Modulda olduğuna görə mənfi olmayacaq. Deməli C-nin də yerində modulda mənfi 7 də o da 7 çıxır. Məxrəzdə də Bdir. B-nin də yerində nədir? 0.77. Baxın uşaqlar, indi Sürətdə 3.2, 2.2 var, məxrəcdə 0.77 var. Sürəti də məxrəcdə 100-ə vürsək. Məxrəci 100-ə vürsək nə olacaq? 77 məxrəcdə olacaq. Sürəti də 100dür. Onun 10-nu 3.2-yə, 10 onun da 2.2-yə vürsək yuxarıda da kəsir bitəcək, onluq kəsir bitəcək. Nə qalacaq? 5 vurulsun 332 vurulsun 22 vurulsun 7. İndi Baxın, 77 ilə 22 ixtisar gedər. Burda 7 qalar, burada da 2 qalar. 11-ə ixtisar getdi. Bu 7-yə ilə də bu ixtisar gedər. Yerdə nə qalar? Baxın, yuxarı deməli qaldı 5 * 32 * 2. Bundan rahat necə edirəm? 5-i vuraq 2-yə, nə edir? 10. 10-u da vuraq 32-yə edir 320. Cavabımız oldu 320. Keçək, növbəti suala baxaq. 6-cı sual. 6-cı sual, həndəsə sualdır, üçbucaq sualdır. Deməli bizə ABC üçbucağı verilib. Deməli ABC üçbucağını gəlin adlandıraq, ABC üçbucağı. Deməli, burada AC üçbucağında bir də D-yə verilib. Baxın, burada D-yə verilib. D-yə. Və deyir ki, D-yə AC-yə paraleldir. Əgər D-yə AC-yə paraleldirsə, indi baxın qırmızı ilə göstərəcəyim üçbucaq, baxın bu üçbucaq üçbucaq böyük üçbucaq, yəni ABC üçbucağına oxşardı. Bizə də AC-ni verib, deməli 18. BC-ni verib. Baxın, BC-ni verib 15, DN-i də verib 12. İndi, əgər bizim üçbucaqlarımız oxşardsa, bizdən də BN-ni soruşur. Baxın, bu, bunu soruşur. Necə tapacağıq? Oxşarlığın olanda nəyidir? Uyğun tərəflərin nisbəti bərabər. Yəni x-ın 12-yə nisbəti, x-ın 12-yə nisbəti 15-in də 18-ə nisbətinə bərabərdir. İndi çarpaz vursaq nə alarıq? 18x = 12 * 15. Yəni əziyyət çəkib 12-ni 15-ə vurmağa ehtiyac yoxdur. Belə yazarıq. 12-ni vuraq 15-ə, bölünsün 18. İxtisar apararaq. 18-i 6-ya bölərəm, qalar 3. 12-ni də 6-ya bölərəm, qalar 2. İkinin də vurara 15-ə nə eləyər? 30. 30-u da bölərəm nə eləyər? 10. Deməli bizim cavabımız oldu 10x. Bizim xımız, yəni bura, baxın bura 10-dur, cavab 10-dur. Gəcək növbəti suala baxaq. 7-ci sual. Deməli bizə çevrə verilib. Gəlin bir çevrə çəkək. Deməli çevrəyə deyir ki, B nöqtəsindən, yəni çevrənin xaricinə bir nöqtə var B nöqtəsi. Bu nöqtədən çevrəyə toxunan çəkilib, iki toxunan çəkilib. Deməli, biri e, E-dir, digəri isə C-dir. BV, BE və BC toxunanları çəkilib çevrəyə. Deyir ki, BN-nin uzunluğu üzərinə gəl BC-nin uzunluğu bərabərdir 60-a. Bizdən də BN-ni soruşur, yəni bunu soruşur. Biz də bilirik ki, çevrə xaricində olan bir nöqtədən eyni nöqtədən çevrəyə çəkilmiş toxunanlar bərabərdir. Əgər toxunurlar bərabərdirsə, deməli bura da xdır. Yəni bura xdır, burada xdır. Nə edir? 2x = 60-a. x də bərabər nəyə? 30-a. Deməli BN-nin uzunluğu nə oldu? Oldu 30. Cavabımız ilə 30-dur. Keçək növbəti suala. 8. 8-ci suala baxaq. Kubun tam səthinin sahəsi, deyək ki, kubun tam səthinin sahəsi 24 buun oturacağının diaqonalını soruşur bizdən. Deməli, S tam nəyə bərabərdir? 24-ə. Bilirik ki, bu düstur nədir? Bunun düsturu nədir? 6a kvadratdır. 6a kvadrat bərabər nəyə? 24-ə. a nəyə bərabər? a kvadrat nəyə bərabər olar? buradan 4-ə. a bərabərdi, də bərabərdir 2-yə. İndi bizdən kubun oturacağının diaqonalını soruşur. Gəlin bir də kub çəkək. Yəni göstərdim nəyi soruşur? Bir cə dəqiqə. Bir də kub çəçək. Baxın bu bizim kubumuz. İndi şəkli düzəldim. Baxın bu bizim kubumuzdur. Deməli kubun tilin, yəni ağını nə tapdıq? 2 tapdıq. Yəni baxın bu xətlər gördüyünüzün tillərin hər biri 2-dir. Bizdən də oturacaq diaqonalı soruşur. Baxın bura da 2-dir otrazant diaqonalı da baxın qırmızı ilə göstərdiyim onu otrazan diaqonalı da budur. Bilirik ki, burada 90 dərəcədir. İndi deməli, tillər 2dirsə otrazanın diaqonalı necə tapılacaq? Pifaqor teoremi ilə. Bura x olsa, nə olacaq bizim deməli x-i necə tapacağıq? 2-nin kvadratı üzərinə gəl 2-nin kvadratı bərabərdir x-in kvadratına. Bu da nə eləyir? Deməli, 4 + 4 = x-in kvadratına, 8 = x-in kvadratına. Burdan da x nəyə bərabərdir? Kök altında 8-ə. Kök altında 8-dən nə çıxır? 4 * 2. O da nə edir? 2 kök altında 2. Deməli x-imiz, yəni kubun oturacağı, oturacağının diaqonalı oldu nə? 2 kök altında 2. Keçək növbəti suala. 9-cu suala baxaq. 9. Deyir ki bx + 4y = 7. Düz xəttinin tənliyi verilib. Bu tənlik düz xəttin tənliyidir. Deməli bu qrafiki, bu tənliyə bir tənliyin qrafikini çəksək bu 1 2 nöqtəsindən keçəcək. 1 2 nöqtəsindən keçir bu düz xəttin ə, düz xəttdə bu qrafikdə qurmuş düz xətt 1 2 nöqtəsindən keçir. Bizdən soruşulur ki, b-ni tapın. b sual işarəsi. İndi necə tapırıq? Bizim koordinatımız tənliyimiz düz xəttimiz hansı nöqtədən keçir? 1 2 nöqtəsindən. Birimiz xdır, y-imiz də 2 bilirik ki, koordinatda birinci yerdə duran x, ikinci yerdə duran ydır. İndi bunları gətirib yerinə yazarıq. x-in yerinə 1, y-in yerinə də 2 yazarıq. x-in yerinə 1 yazacağıq, olacaq b vuruqlu 1 eləyir b üzərinə gəl 4 vuruqlu y-in də yerinə 2 yazarıq. 4 vuruqlu 2 eləyir 8 bərabərdir 7-yə döndə b-ni taparız 7 - 8, yəni -1. Deməli b-miz oldu -1. Keçək növbəti suala. 10-cu sual. Deyincə 120 ədədini, 120 ədədini 2, 5 və 5 ədədlərinə düz müntəzəm hissələrə bölünür. Böyük hissə ilə kiçik hissənin fərqini soruşur bizdə. İndi 2 5 5 e, nisbətində hissələrə bölə bilirsə, bunu necə eləyəcək? 2x üzerine gel 5x üzerine gel 5x beraber 120. Burada ne eləyəcək? 12x beraber 120'ye. x beraber de beraber ne? 10'a. Bizə böyük hissə ilə kiçik hissəni nəyə soruşur? Fərqin soruşur. Bizə böyük hissə 5x'dir, kiçik hissə isə 2x. Yəni 5x nədir? 50 deməkdir. Kiçik hissə nədir? 2x yəni 20. Çıxılsın 20. Fərqin soruşur. O da nə eləyir? 30 eləyir. Saatımız də 30 oldu. 11-ə baxaq. 11. 11-də deyir ki, 324 ton qum 3 vaqona yüklədilər. Yəni 324 ton ton qum var. Deyir ki, bunu 3 dənə maşına yüklədilər. Daha doğrusu 3 dənə vaqona yüklədilər. 1-ci, 2-ci və 3-cü vaqon. İndi deyir ki, 1-ci vaqona 12də 5 hissəsini, yəni 12də 5-i yüklədilər. 2-ci vaqona qalan qumun 50% yükləndilər, 3-cü vaqona nəsa tonu yüklənməlidir? İndi uşaqlar, 1-ci vaqonu 12də 5-in yüklüyüblərsə, yerdə nə qədər qalır? 12də 7 hissəsi, düzdür? 17 yox. 12də 7 hissəsi. Çünki 12də 5-i getdi, qalıb 12də 7-si. İndi biz 324 tonun 12də 7 hissəsini tapaq. Gəlin tapaq. 13.7 hissəsini tapanda biliriz ki, o hissə göstərənə də vurmaq lazımdır. İndi bunu da ıı, ixtisar edən ixtisar eləyəndə 12 ilə, deməli burada qalacaq ıı, 18. Daha doğrusu 18 yox. Qalacaq 27. 27 qalacaq. İndi 27-ni də 7-yə vuran da 7-ni 20-yə vuran da elə 140, 7-nə 7-yə vuran da elə 49. Elətdik 100 89. Deməli, bizim e, yüklənəndən sonra yerdə qalan qumumuz 189 tondur. Deyir ki, bunun yarısını, 189 tonun yarısını yüklədilər ikinci vaqona. Yarısı da qaldı üçüncü vaqona. Bizəndə elə üçüncü vaqonu soruşur. Ona görə də bunun yarısını tapmaq lazımdır. Yarısını nə eləyəcək? 189-u da bölərik. 189-a bölərik ki, bu da eləyəcək. Deməli 94.5. Cavabımız da elədir, 94.5. Keçək 12-ci suala baxaq. 12. 12-ci də deyir ki, motorlu qayığın çayın axını ilə sürəti, motorlu qayığın çayın axını ilə sürəti 21.6 km/saatdır. km/saat Deməli, çay axınına qarşı isə sürəti 16.2 kilometr/saatdır. İndi deməli, çayda qatı e, deməli, qayıq motorlu qayıq çayda hərəkət eləyir. Çay istiqamətində, sayın axdığı istiqamətdə hərəkət eləyəndə sürəti olur 21.6 kilometr/saat. Çaya qarşı hərəkət eləyəndə isə olur 16.2 kilometr/saat. Əgər biz deməli, qayığa x desək sürətinə, çayın sürətinə. Deməli desək y, indi əgər bunlar eyni istiqamətdə hərəkət edəndə sürətlər toplanır. Deməli x + y olacaq 21.6. Əksinə istiqamətdə, əks istiqamətdə hərəkət edəndə isə sürətlər çıxılır, olacaq x - y. O da nə eləyir? 16.2. İndi bunları alt-alta toplayiram, nə alaram? 2x bərabərdir, deməli 37.8. 37.8 burdan da x-i taparam nə? Yarısını tapsam nə olacaq? Deməli 18.9. 18.9. X-imiz 18.9-dsa, baxın bunu gətirib burada yerinə yazaram. Nə olar. 18.9 üzərinə gəldik. y bərabərdir 21.6. Bizdən çayın sürətini soruşur. Çayda nə demişdi? y. Deməli y-ni tapmalıyıq. 18.9 burdan da y nəyə bərabərdir? 21.6 - 18.9. Burdan nə alınır? 2.7. Deməli çayın sürəti oldu 2.7. Növbəti suala baxaq. 13-cü sual. 10-cu sual Əbopdur. Deməli, Əbop 30 və 35. Deyir ki, bunu hesablayın. Ayıraq gəlin sadə vuruqları ayıraq. 30-u deməli, bölərəm 2-yə, nə qalar 15. Bunu da bölərəm 3-ə, nə qalar 5. Bunu da bölərəm 5-ə, qalar 1. Sonra 35-i bölərəm. Deməli, 5-ə qalar 7. 7-ni də bölərəm. 7-yə qalar 1. Deməli ƏBOB-da nə eləyidim? Ortaqları seçirdim. Ortaqlar nədir? 5, ortaqlar nədir? 5. Deməli ƏBOBumuz nəyə bərabər oldu? Elə 5-ə cavabımız da oldu 5. Bunu daha rahat şəkildə necə yazaram? 30 var ha. Baxın 30-u yazaram 5 vuraq 6, 35 də vuraram 7 vuraq 5. 5-i çıxararam qarşıya. Baxın burdan yazıram. ƏBOB-da o 5-i çıxararam qarşıya. 5 vurusun ƏBOB ƏBOBun qarşısına çıxar. Nə qalaca burada? 6 ilə 7. 6 ilə 7 də ardıcıl ədədlərdir. Ardıcıl ədədlərində bilir ki, əbubu 1 eləyir. Yəni elə 5 vursun 1, bu da bərabərdir 5 eləyəcək. Bu şəkildə də tapa bilərsiz. Yəni bu şəkildə də tapa bilərsiz, fərqi yoxdur. Keçək növbəti suala, 14-də baxaq. Deməli 14-cü sual. Deyir ki, A = 0.165, B = 0.25. Bizdən deyir ki, a - b-nin kvadratı üzərinə gəl 4ab bölünsün 2a + 2b-ni soruşur bizdə. Cəhlin tapaq. Bunu yazaq aşağıdan yazıram. a - b-nin kvadratı, kvadratlar fərqinin kvadratı cəmlənsə, nə olacaq? a² - 2ab üzərinə gəl b-nin kvadratı üzərinə gəl 4ab. Məxrəzdə də 2-ni çıxararam, nə qalar? a + b İndi sürətə fikir verin. Plus +4AB var, -2AB var. Toplasaq nə olacaq? A kvadrat üzərinə gəl 2AB, üzərinə gəl B-nin kvadratı. Məxrəzdə də 2A + B. Sürətə fikir verin. Sürət nədir? Sürət deməli cəmin kvadratıdır. Yəni (A + B)-nin kvadratı bölünsün 2 vurulsun (A + B). İndi baxın, bununla da bu ixtisar gedər. Nə qalır? Deməli, a + b / 2. İndi a-nın bizə a-nı nə verib? 0.65 üzərinə b-nı nə verib? 0.25 / 2. İndi 0.65-in üzərinə 0.25-i gəldin nə eləyəcəksən? 0.9 / 2. Bu da nə eləyəcəksən? 0.45. Deməli, cavabımız oldu 0.45. Keçək növbəti suala. 15 15 bərabərsizlikdir. x bölünsün 4 kiçikdir -4-dən. Bərabərsizliyin deyic ödəyən ən böyük tam qiyməti tapın. Deməli, bərabərsizliyin ödəyən ən böyük tam qiymət. İndi şagirdlər diqqətli olun. Bunu hər tərəfini 4-ə vürsək, burada x qalacaq, bu tərəfdə də -16. Deyir ki, ən böyük tam qiymətini tapın. Çox şaxta çaşır -15 yazır. Xeyr. -15 olmaz. Cavab -17-dir. Niyə görə? Deyir ki, ən böyük tam qiymətidir. Ən böyük tam qiymətdirsə, bilir ki, mənfi ədədlərdə işarə tərsinədir. Bu bizim x-a verəcəyimiz qiymət -16-dan kiçik olmalıdır. -16-dan kiçik olmasına görə də biz -17 götürməliyik. Əgər -15 götürsək 16-dan böyükdür. Ona görə də cavab -17-dir. Diqqətli olun bu tip suallarda. 16-cı suala baxaq, 16-ya. 16-cı sualda deyir ki: Müsabiqədə 1-dən 50-yə qədər nömrələnmiş 50 şagird iştirak edir. İştirakçılardan biri seçilir. Seçilən şagirdin nömrəsinin 7-yə bölünən tək ədəd olması ehtimalını tap. Baxın uşaqlar, deyək ki, müsabibədə 50 şagird var və həmin şagirdləri 1-dən 50-yə qədər nömrələyiblər. İndi həmin şagirdlərdən birini seçirik. Həmin seçdiyimiz şagirdin nömrəsinin 7-yə bölünən tək ədədədə olması ehtimalını tapıq. Bunu soruşur bizə. Əvvəlcə gəlin 1-dən 50-yə qədər 7-yə bölünən tək ədədləri, 7-yə bölünən tək ədədləri tapaq. Baxaq, 7. 1-i 7-nin özüdür. İkincisi 14-dür, amma tək ədəd deyil. Deməli 14 olmaz. 14-dən sonra gəlir 21, tək ədəddir olar. 21-dən sonra gəlir 28. Baxın 7-7 dart. 28 amma cüt ədəddir olmaz. 28-dən sonra nə gəlir? 35. 35 tək ədəddir olar. Sonra gəlir 42. 42 cüt ədəddir olmaz. Tək ədədlər istifadə bizdə. Sonra gəlir 49. Və salam. Deməli neçəsə oldu? 1-i 7, 1-i 21, 1-i 35, digəri isə 49. İndi sayı 4. Deməli ehtimal bizdə nədir? PH bərabərdir nəyə? Əlverişli halların sayı ümumi halların sayına. 1-ci seçiciyə ümumi halların sayı nə qədərdir? 50. Bəs əlverişli halların sayı nə qədərdir? 4. 50də 4. Vəssalam ehtimalı 44dür və yaxud da ixtisar eləb yaza bilər 25də 2 və yaxud da onlu şəkildə yaza bilər 0.8. İndi variantlarda hansıdsə fərqi yoxdur. Yəni yazılma qaydası bu şəkildədir. Gəlsəy, növbəti suala baxaq. 10, 17. 17-də nə deyir? 12x = 27 üzərinə gəl 3x. Tənliyin həllinin sadə tənlikidir. 3x-i ataram sola. Deməli 12x sola keçəndə işarə dəyişəcək, çıxılsın 3x = nəyə? 27. 12x-dən çıxanda nə qalır? 9x. Bərabər nəyə? 27-yə. x burada nədir? 9 nəyə vursaq 27 eləyər? 3. Deməli bizim x'ımızın üstü tənliyin kökləri nə oldu? 3 oldu. Keçək 18-ə baxaq, 18-ci sual. 18-ci sualda deyir ki, bizə bir düzbucaqlı verilib. Baxın, deyir ki, bu düzbucaqlının eni 6-dır. Yəni baxın bura 6-dır. Diaqonalı da verilib bizə. Diaqonalı bircə dəqiqə. Diaqonalı Nəsə. Diyagonalı 2 kök altında 13-dür. Bizə nəyisə soruşur? Baxın buranı soruşur, n-i, uzunluğunu soruşur bizdən a. Bizə bilir ki, Pifaqor teoreminə görə, diyagonalı nəyə bərabərdir? 6-nın kvadratı üzərinə gəl. a-nın kvadratı o da bərabərdir nəyə? 2 kök altında 13-ün kvadratına. Bu da nə eləyir? 36+ a kvadrat bərabərdir 2 kök altında 13-ün kvadratına eləyir 4*13 Deməli 52. Buradan a kvadrat bərabərdir 52 - 36, o da bərabərdir 10. Deməli 6-ya. a kvadrat bərabərdir 16. a da nəyə bərabərdir 4-ə. Deməli ee uzunluğu 4 olur. İndi mən şəkilə çəkmişəm ki, n uzunluğundan böyük görsəniz. Amma yəginc indi səfliy olur. Burada uzunluğun, eni e, deməli 4 olmalı imiş, uzunluğu 6, onu soruşmalı imiş. Hər nəsə bunun fərqi yoxdur. Siz əsas qaydanı bilin. Düzdur, bu şəkildədir. Cavabımız da 4 oldu. Siz qaydanı dəqiq bilin. Geri qalan hissəsini özünüz həll edəcəksiniz. Keçək növbəti suala baxaq. 19. 19-cu sual vuruqlara ayırmandır. Yəni 16a -sın a kubu olsun. Yəni a kub b üzərinə gəl a kvadrat b. Deməli a kvadrat b - 16b. İndi şuğular baxın biz bu ikisini bir qruplaşdırarıq. Bu ikisini də bir qruplaşdırarıq. Əgər qruplaşdırsa 16-nı çıxarsa nə qalacaq? a - b - Deməli Buradan da a kvadrat, baxın burada da b kvadratdır. a kvadrat bir də deməli a kvadrat b-ni çıxardanda birincisə nə qalacaq? a qalacaq. Birincisi də a qalacaq. Deməli ikincisə də nə qalacaq? Çıxılsın -b. İkincisə də b qalacaq. Və salam, burada da a - b var. Burada dağıtma növbəsi var. Onu da ortaq kimi çıxarsaq a - b nə bərabər olacaq? Daha doğrusu a - b-ni 1-dən çıxardığında qalacaq 16, 2-dən də çıxardığında nə qalacaq? 16 - a²b. Və salam, cavabımız oldu bu şəkildə. Vuruqlar ayrılmadı. İçində də ortaqlar seçdir, çıxardıq mötərizə qarşısına. Ə e, cavabımız indi bu şəkildə olacaq. Keçək növbəti suala baxaq. Növbəti sual 20-ci sual. 20-ci sualda uşaqlar çoxluqlara aid sualdır. Deyir ki, bizə A çoxluğu verilib. Deməli, A-nın elementləri, baxın, A-nın elementləri -7 4 aralığındadır. B-nin elementləri. B-nin elementləri 2 ilə 7-nin aralığındadır. Bunlar alır, təbii ki. İçində 7-nin də alır. Bizdən də soruşur ki, A - B. A - B çoxluğunun elementlərinin cəmi. Element lərinin cəm. Gəl əvvəlcə biz a-b çoxluğunu, yəni baxım bu çoxluğu təyin eləyək, görək nə olur. Bir dənə ədəd oxu çəkirik. Baxın, ədəd oxunda, ədəd oxunda. Qeyd eləyirəm, e, tutaq ki, baxın bura olsun. Gəl bu xənaları çəkmək. Bura olsun -7. Düzdür? -7, birinci nədir? -7-dən 4-ə qədər. Bağın, bu yuxarını. Baxın, bura A çoxluğudur. -7-dən 4-ə qədər. 7-ni də, 4-ü də alır. İndi B çoxluğuna baxaq. B çoxluğu da hardan ayrıldı? 2-dən. Deməli, 7-yə qədər. Baxın, bura da Bura da B çoxluğudur. İndi A - B nə deməkdir? Yəni A-dan B-dəki elementlər çıxırıq. Yəni hansı ki, A-dan elementlər çıxırıq ki, həmin elementlər B çoxluğunda var. İndi ee ortaq olan elementlər hansılardır? Baxın, bu hissə, baxın, bu hissə ortaq olan elementlərdir. Yəni 2-dən 4-ə qədər, 2-dən 4-ə qədər olan elementlər, 2-dən 4-ə qədər olan elementlər. B-də də var deyə, B-də də var deyə, çünki B-nin elementləri 2-dən 7-yə qədərdir. Onu çıxacağıq. Yəni mənfi -7, mənfi -6, mənfi -5, mənfi -4, mənfi -3, mənfi -2, mənfi -1, 0, 1, 2, 3 və 4. Baxın, ümumi çoxluğumuz belədir. -7-dən, baxın, göstədim, -7-dən 4-ə qədər. Amma biz 2 ilə 4 aralığının bu çıxılıqdan yəni bni çıxdığımıza görə bizə qalacaq baxın bunlar gedəcək çünki çıxırıq qalacaq yerdə bunlar baxın bunlar bizdən də bu elementlərin cəmini soruşur cəmini hesablayırıq deməli 0 heç mənfi 1 ilə 1 bir-birini apardı yerdə qalan elementlərin yerdə qalan elementlərin cəmini tapmaq lazımdır indi cəmini tapaq mənfi -6 ilə 4 nə eləyir -10 mənfi -7 ilə -3 nə eləyir Deməli -10. Deməli 6 4 getdi, 7, 7 ilə 3 getdi. Nə qaldı? 5 ilə 2. Yəni -7. Burada nə elədim? -27. Cavabımız oldu -27. Deməli bu qədər. Keçək növbəti suala baxaq. Növbəti sual 21-ci sual. 21-ci sualda deməli funksiya verilib. f(x) = 2x2 - 4x + 5. Deməli bu funksiyanın ən kiçik qiymətini tapırıq. Deməli ən kiçik qiymət də n bərabərdir 4ac - b kvadrat bölünsün 4a. Bu düsturla tapılır. 4 vursun a'mız 2-dir, c'miz 5-dir, - b'miz də -4-dür, kvadratı eləyir 16. Məxrəcimiz də 4 vursun 2. Məsələn yuxarıda deməli 40 - 16 bölünsün 8. Bu da nəyə bərabərdir? 30. Deməli 40dan 16 çıxanda nə qaldır? 24 bölünsün 8, o da nə eləyir? 3. Deməli bizim cavabımız elədir 3. Keçək növbəti suala. 20, deməli 22-ci suala baxaq. 22-ci sualda deyir ki, A ədədini qalığa A ədədini 4-ə böləndə qalıqda 3 alınır. Qalıqda 3 alınır. Deməli 3 A kvadrat, 3 A kvadrat üzərinə gəl 5A üzərinə gəl 5 ədədini 4-ə bölünməsindən alınan qalığı tapın. Gəl əvvəlcə baxım deyir ki, bu ifadəni, bu ifadəni 4-ə bölünməsindən alınan qalığı tapın. İndi a ədədini deyir 4-ə böldükdə, 4-ə böldükdə bu x olsun, qalıq da olsun 3. İndi uşaqlar gəl x-i təyin eləyə görə burada x-i təyin eləyək. Baxın a-nın Elə bir ədəddir ki, 14-ə böləndə tutaq ki, x-imiz 1 olsun ən kiçik halda. Bu çox ədəd ola bilər təbii ki. Amma ən kiçik halda tapsa x-imiz 1 olsa yerinə yəsa a-nın nəzə təyin edilirdi? Bilirik ki 4 vursun 1 üzərinə gəl 3. Bu da nə eləyir? 7. Yəni a-nı ən kiçik halda 7 tapdıq. İndi 7-nin gəlib baxın burada yazaram yerinə. Təbii ki, uşaqlar, 4-ə bölünəndə qalıqda 3 qalınan sonsuz sayda ədəd var və biz ən kiçiyi ki, təvərrətçi biz məsələn sürətli şəkildə həll edə bilərik. Yerinə yazsa nə olacaq? Deməli 3 vurulsun, a-nı kvadrat nə eləyir? 49 üzərinə gəl. Deməli 5i 7-yə vura nə eləyir? 35. Onu da üzərinə gəl. Bir dəqiqə. 35 üzərinə gəl 5. Bu da nə eləyəcək? Deməli 147 üzərinə gəl 40. Bu da nə eləyəcək? 187. Nə deyək ki, bunun 4-ə bölünməsindən alınan qalığı tap. İndi bilirik ki, 4-ə bölünmə əlaməti son iki rəqəmə görədir. 87-nin də 4-ə bölünməsindən alınan qalığı gəlin tapaq. 2-ni 4-ə böləndə eləyirik 8. Burada 0 düşür, 7-ni gətirərik. 7-nin də içində 4 -də nə qədərdir? 1 dəfə. Ondan da 4 çıxsa qalacaq 3. Deməli qalıq 3-dür. Cavabımız da elədir, 3. Bu ifadənin də deməli 4-ə bölünməsini anladın qaldıq. Elə 3-ə bərabər imiş. Keçəy növbəti suala baxaq. Deməli 23-cü sual. Deyir ki 8/5 ulduz 8/7 ifadəsində ulduzun yerinə hansı işarə yazılmalıdır? İndi uşaqlar, bu müqayisədir, yəni müqayisə işarə, müqayisə ıı, sualdır. Ulduzun yerinə hansı şərhi yazmalı? Ya böyükdür və ya da kiçitdir işarəsi yazmalıdır. İndi bilirik ki, bizim məxrəzlərimiz bərabərdir. Məxrəzləri bərabər olan kəsrlərdən sürəti böyük olan böyüdür. İndi bizə görürük ki, 8/7 8/5-dən böyük. Ona görə də ulduzun yerinə baxın, bu böyüdür işarəsi yazılmalıdır. Bu qədər. Keçək 24-cü suala baxaq. 24. 24-cü sualda deməli n = kök altında 26, n = kök altında 13 k da bərabərdir kök altında 2. Deməli, bizə də deyir ki, m vurulsun k bölünsün n. m vurulsun k bölünsün n bunun qiymətini soruşur. Cəmi qiymətlərini yazaq yerə. M-in yerində nədir? Kök altında 26. N-in yerində nədir? Kök altında 13, k-nın dəyəri də kök altında 2-dir. Baxın uşaqlar, bilirik ki, əgər bütün ifadələr kökdədirsə, bunun hamısını bir kökün altında sala bilər. Gəlin sala. 26 * 2 / 13. 13-ün yəni 26-da burada qalar 2. 2 * 2 nə eləyir? Kök altında 4. Kök altında 4. Kök altında 4-dən nə çıxır? 2. Deməli cavabımız 2-dir. Keçək 25-ci, yəni sonuncu suala. Baxaq 25-ə. Sonuncu sualımız, deməli uşaqlar tənliklər sistemidir. X + y = deməli 8-ə, x + y da = 6-ya. Bizdən də soruşur ki, deməli, bizdən y-i soruşur. İndi baxın uşaqlar, bunu burdan əvəz edib y-i tapıb. Yəni e, y = 6 - x. Bunu gətirib burada y-nin yerinə yazıb da həll edib tapa bilərik. Amma biz nə edirik? Seçmə yolu ilə həll edirik. Görürük ki, bu iki ədədin hasili 8-dir, cəmi isə 6-dır. Buna baxanda diqqətlə baxsaq görərik ki, diqqətlə baxsaq görərik ki, eee x2 y4 olsa, bunların da hasili nə eləyəcək? 8 eləyəcək. Və ya hətta x4 y2 olsa. Bizə nə soruşur? y hansı qiymətləri e, ola bilər? Yəni y-nin qiymətləri hansılar ola bilər? Buradan da avtomatik bilirik ki, x ya 2-dir, ya da 4. -dür. Cavabımız budur. Və salam uşaqlar, bu qədər. Suallar bitdi. Eee imtahanınıza çox az qalıb. Ə, yaxşı təkrar eləyin mövzuların düsturları. Əsas düsturlara fikir verin çünki ə, suallar çətin olmayacaq. Düsturları unutmasaz. Düsturlar beyninizdə olsa rahatlıqla bütün məsələləri həll edə biləcəksiz. Azərnəndəsədən üçbucağın təmbələninə baxın, dündürlüyünə baxın. Bu günə qədər riyaziyyatın cəbr hissəsində keçdiyiniz bütün mövzuların əsas düstur hissələrinə baxın, düsturlara baxın. Suallar da ona uyğun düşəcək, sadə düşəcək. Narahat olmayın, sadəcə hazırlaşın, biz də özünüzə güvən. Əgər videonu bəyəndisə kanala abunə olub rəy bölməsində öz fikirlərinizi bildirərsiz. Təşəkkürlər.